Ötən gün gecə saatlarında Ucar rayonu Qazqumlaq kəndi ərazisində yol nəqliyyat hadisəsi baş verib. Opel markalı mini avtomobili ilə qarşıdan gələn Mercedes markalı avtomobil toxuşub. Dərhal Fövqəladə Hallar Nazirliyinin müvafiq xilasetmə qüvvələri hadisə yerinə cəlb olunub. Hadisə nəticəsində Opelin sürücüsü 1965-ci il təvəllüdlü Fazil Kərimov və bir sərnişin vəfat edib. Yanğın söndürən xilasedicilər sıxılmış vəziyyətdə qalan Fazil Kərimovun cəsədini avtomobildən çıxarıb və adiyyatı üzrə təhvil veriblər. Faktla bağlı Baş Dövlət Yol Polisi İdarəsinin İstintaq və Təhqiqat Şöbəsi tərəfindən araşdırma aparılır.